Başlanmış cinayət işi üzrə araşdırmalar zamanı Məmmədov Alim Paşa Adiloğlunun Şəmkir rayon icra hakimiyyətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Şəmkir rayonu Çınarlı Bələdiyyəsi tərəfindən təsis edilmiş, mülkiyyətində 2 milyon 844 min manat dəyərində əmlakı olan Çınarlı qəsəbə MMC-nin bütün paylarını oğlu Adilzadə Adil Alim Paşa oğlu və tabiçiliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbət Ticarət Mərkəzi MMC-yə cəmi 40 manata satılmasını Şəmkir Şəhər Bələdiyyəsi tərəfindən təsis edilmiş, mülkiyyətində 967 min manat dəyərində qida məhsulları istehsal zavodu olan Abad Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satmasını təmin edib. Xüsusilə külli miqdarda dövlət əmlakının mənimsəməsində əsaslı şübhələr müəyyən edilib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumatda bildirilib. Eləcə də onun mənimsəmə və rüşvət alma yolu ilə pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək məqsədi ilə 832 min manat vəsaitin oğlu Adil Adilzadənin adına təsis etdiyi Asforel MMC-nin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və emalı müəssisəsinin tikintisinə və digər xərclərinə yönətməklə cinayət yolu ilə əldə etdiyi külli miqdarda pul vəsaitlərini leqallaşdırılmasına əsaslı şübhələr müəyyən edilmişdir.